Yəni yerindən duran məmurları pisləyir. Ay nə bilim falan kəs pisdir, falan kəs pisdir, falan kəs pisdir. Məmur pisdir, məmur elə bax biz özümüz pisik. Özümüz. Ha bir-birimizə köməkləyir. İşsizlikdən və pulsuzluqdan əziyyət çəkən vətəndaş öz mövqeyini kanalımız vasitəsilə maraqlı formada bildirib. Həmin görüntüləri təqdim edirik. Salamlayıram Azərbaycan xalqını. Hamıya uzun ömür, can sağlığı arzu edirəm. Gün o gün olsun ki, bu koronavirusdan canımız qutarsın, bu xəstəliklərdən canımız qutarsın. İnşallah işlərimiz açılsın, rahat işə başlayan Allahın köməklə. Birinci başlayıram işsizlikdən. İş yerləri bağlanıbdır. Sosial müdafiə fondu dedi ki, sosial verəcək işsizlərə köməklik eləyəcək. Adına torpaq olanlara heç nə vermirik, nə bilim adında falan şey olanlara heç nə vermirik. Qeydiyyatdan keçsin, sırf işsizlərə, adında işsiz olmayanlara cəlb olsun, kömək eləyəcək. Mənim adımda hesab yoxdur. Ailəmi, uşağımı dolandıran birəm. 2 dənə körpəm evdə açdı. Yazdım, qeydiyyatdan keçdim, mənə nə səs var, nə soraq var. Nə anama, nə atama, nə mənə, nə yoldaşıma, nə kuşama. Heç bir dövlətdən yardım gəlmir. Nəhərə, nətər eləyək, dərdimizi gedək kimə deyək, acından ölürük, yey evdə. Anlar Allah, evdə acından ölürük. Bunu da qoyduq qırağa. Növbəti məsələ, mən 5 ildən çoxdur kirada qalıram. Evim Bakıdadır, rayonda evim Bakıdadır. 5 ildən çoxdur Bakıda kirada qalıram. Kira keçlər, ermənisiz, nəsiz, başa düşmürəm. Nə gəlib adam öldürürsünüz ya? Yoxdur da, iş yoxdur işləyək. Pul yoxdur, pulumuz olsun ki, qardaş, verək. Qarnımıza çörək alıb yiyə bilmirik. Sən məndən məcbur edirsən ki, mənim evimdən çıx, mən vermirəm deyə qarantin müddətiniz adını. Mən ya pulumu ver, ya da evimdən çıx ki nə. Sən müsəlmansan, Azərbaycanlısan, mən də Azərbaycanlıyam da. Elə bil ki, sən mənim evimdə qalsan, mən sana xahiş eləsəm, xoşun gələ. Heç olmasa buna da tədbir görün, zəhmət olmasa, xahiş edirəm. Yəni, yerindən duran məmurları pisləyir. Ay, nə bilim, filan kəs pisdir, filan kəs pisdir, filan kəs pisdir. Məmur pisdir, məmur elə, bax, biz özümüz pisik. Özümüz. Ha, bir-birimizə köməklik eləndir, ya kişinin oğlu. Kamil Zeynallah, Allah canını sağ eləsin, köməklik eləyir, sağ olsun, var olsun. O birisi köməklik eləyir, bu birisi köməklik eləyir. Bunun 4-5-i köməklik eləyir də. Bu 4-5-i yetim uşaqları kimə köməklik eləsin? Əlləri kömək eləsin, yetimlərə kömək eləsin, başına nətər deyim, ev uçanlara kömək eləsin, yoxsa macəsin kömək eləsin. Mən nətər eləyim, mən Kamil Zeynalıya nətər deyim, qardaş, gəmə kömək elə, başına dönüm. Mən əlim deyiləm, axı, mən də əlim, qolum, əyağım var, hər şeyim var da. Dövlət deyə sosial müdafiə, mən sosial müdafiə qeydiyyatdan keçmişəm, niyə maəsəmiz gəlmişəm, sağa köpək olur, sağa düşür, yoxsa düşür. Mən bir xəbər eləyim, mən bir işimi bilim də, qardaş.